Rus əskərləri Çernobıldan elə qaçıblar ki, ayaqqabılarını, corablarını və alt paltarlarını da unudublar. Rus əskərləri tövlələrdə daldalanırdılar. Bu barədə Kiyev vilayətinin polis rəisi Andrey Nebitov məlumat verir. Bu, onun sözləridir. İsteza ilə deyir ki, dünyanın ikinci ən böyük ordusu inək tövlələrində yatıb. Qaloş geyinirdilər. Yayılan kadrlardan görünür ki, Rusiya hərbçiləri tövlədə öz mövqeylərini qurublar. Eyni zamanda qapılar əvəzinə köhnə adiyaldan istifadə edilib. Onun ucuna isə bağlanması üçün daş bərk edilib. Ruslar o qədər tez qaçıblar ki, Kiyev vilayətinin sakinlərindən oğurladıqları ayaqqabıları və məişət texnikasını da atıb yetməyə məcbur olublar. Bundan başqa, Rusiya hərbçiləri Ukrayna silahlı qüvvələrindən qaçarkən, özləri ilə, baxın burası çox maraqlıdır, çox sayda radiasiyalı suvenirlər də aparıblar və elə bu səbəbdən özləri də radiasiya məruz qalıblar, deyir öz açıqlamasında. Bu, hər halda onun təqdim elədiyi məlumatlardır. Biz də olduğu kimi nəzərinizə çatdırdıq.